Salam dostlar, necəsiz? Mən penalti vuranda çalışıram qapçının hərəkətinə görə vurum. Pauza edib qapçının hansı səmtə getdiyinə baxıb əks səmtə vurmağa çalışıram. Bunun üçün soyuqqanlı olmaq lazımdır. Baxım, yoxlayım, görüm alınacaq, alınmayacaq. Emin Mahmudov belə vurur penaltilər. Qapçı ilə təhbətə çıxan zamanı o, mənim fikrimcə, oyunda olan bir qərardır. Oyunda qəbul elədiyim bir qərardır, düşdüyün situasiyaya asılı olaraq. 8-də gedəcəm, gözləyirsə, qeyb götürərəm.